İbarət ki, ölkə başçısı tərəfindən ümumiyyətcə ölkədə maarifləndirmə, dini maarifləndirmələr təbii ki, söhbət gedir. Milli mənəvi dəyərlərimizin qorunması istiqamətində bir sıra fərman və sənəcamlar imzalanır. Bizim üçün maraqlıdır. Dini icmalar bundan necə bəhrələnir? Mən ən əvvəl Səs qəzetinin və İki Sahil qəzetinin heyətini bizim dini komitəyə gəlişi münasibəti ilə salamlayıram. Hər iki qəzetin kollektivini salamlayıram. Hər iki qəzetin baş redaktorlarını salamlayıram. Vüqar müəllimdən və Əruz müəllimi salamlayıram. Sizin qəzetləriniz Azərbaycanda Yeni Azərbaycan Partiyası ideyalarının təbliğində, Ulu Öndər Heydər Əliyev siyasətinin təbliğində, Prezidentimizin siyasətinin geniş şəkildə ictimaiyyəyə çatdırılmasında müstəsna rol oynayır. Və hər iki qəzetin kollektivi bu yolda çox böyük fədakar əmək sərf eləyir. Təbii ki, 3-cü qəzet, Yeni Azərbaycan qəzeti də burada sizinlə birlikdədir. O qəzetdən burada nümayəndə olmadığına görə onları da xüsusi nümayəndələr olmadan salamlamaq istəyirəm. Və hər 3 qəzet bizim üçün əziz və doğmadır. Ona görə də sizin bizim dini komitəyə gəlişiniz və bizdən müsahibə götürməyiniz bizim tərəfimizdən böyük məmnunluqla qarşılanır. Keçirik sizin sualınızın cavabına. Bilirsiniz, dinlər var, dinlər və dünyəvi dinlər var, səmavi dinlər var. Səmavi dinlər üç böyük kitaba söykənir. Bunlar Yahudiliyin söykəndiyi Tövratdır, Xristianlığın söykəndiyi İncildir, İslamın söykəndiyi Quran-ı Kərimdir. Və bu dinlər bir-birini inkar eləmir. Əslində, Quran-ı Kərim bu dinləri və bunların kitablarını, peyğəmbərlərini tam şəkildə qəbul edir. Lakin sonralar getdikcə dindən sui-istifadə, dini istismar, din adı altında öz məqsədlərinə çatmaq istəyənlər meydana gəlibdir. Bu həmi Yahudilikdə də özünü göstərib, Xristianlıqda da, İslamda da bu özünü göstərib və bu gün də göstərməkdədir. Ona görə də dində gedən prosesi, din daxilində gedən hadisələri diqqətlə izləmək lazımdır. Çünki biz görürük ki, dindən, din amilindən çox sui-istifadə hallar olur və din insanın mənəviyyətinə bağlı olduğuna görə, onun ruhuna bağlı olduğuna görə bundan bəziləri yararlanmaq istəyir və bəzi yerlərdə də bundan istifadə edərək ölkələrdə çox ciddi qarşıdurmalar yarada biliblər, müharibələr törədə biliblər. Bu gün də müsəlman ölkələrinin bəzilərində bu cür müharibələr gedir. Ona görə də Azərbaycan müsəlman ölkəsi olaraq özünü qorumalıdır və bu yad elementlərin Azərbaycana gəlib burada da din adı altında ictimai-siyasi sabitliyi pozmasına imkan verməməlidir və burada da əsas məqsədlərdən biri dini maarifləndirmədir. Dini maarifləndirmə adından göründüyü kimi din sahəsində insanların daha geniş şəkildə məlumatlandırılmasıdır. Hər birimiz müsəlmanıq, Azərbaycanın 96% İslamdır, müsəlmandır və hər birimiz də müsəlman olmağımızı, İslama bağlılığımızı nəsildən nəsilə bir-birimizə vermişik və bugünkü nəsillər də məhz İslam ölkəsi olaraq, İslam dünyasının bir parçası olaraq tarixi İslamı dəyərlərimizi yaşadır və qoruyur. Dini maarifləndirmə sahəsində Prezidentimiz Cənab İlham Əliyevin müxtəlif xarakterli tapşırıqları, sərəncamları olmuşdur. O cümlədən dini maarifləndirmə işini daha yüksək səviyyədə qurmaq üçün Prezidentimiz dini icmalara yardım göstərilməsi haqqında fərman və sərəncamlar vermişdir. Və bugün də Azərbaycanda biz dini maarifləndirmə istiqamətində işimizi aparmaqdayıq. Təbii ki, dini maarifləndirmə sahəsində fəaliyyəti yalnız dini qurumlarla 300 lirə dövlət komitəsi həyata keçirmir. Bununla bağlı Qafqaz Müsəlmanları İdarəsi də çox geniş işlər görməkdədir və biz Qafqaz Müsəlmanları İdarəsi ilə birlikdə dini maarifləndirmə istiqamətində fəaliyyətimizi genişləndirməkdəyik. Dini maarifləndirmə ilə əlaqədar fəaliyyətdə biz Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi ilə, Bilik Fondu ilə, eyni zamanda humanitar xarakterli bu və digər təşkilatlarla, qeyri-hökumət təşkilatları ilə və hökumətdə, dövlətin idarəçiliyində
faaliyet gösteren bir sıra nazirliklerle sık emektaşlık edirik. Bu nazirlikler, komiteler içerisinde aile, kadın, uşaq problemleri üzere devlet komitesidir, gençler ve idman nazirliğidir, diaspora üzere komitedir. Ve bütövlükdə götürdükdə biz təhsil nazirliyi ilə daxili işlər, Respublika Prokurorluğu, Dövlət Təhlükəsizlik Xidməti və digər qurumlarla, hətta sərhəd qoşunları idarəsi ilə və digər qurumlarla sıx əməkdaşlıq edirik. Bizim sıx əməkdaşlıq etdiyimiz sahələrdən biri də mediyadır, kütlə informasiya vasitələridir. Televiziyada dinli maarifləndirmə ilə bağlı, ictimai televiziyada veriliş vardır. Space televiziya kanalında ayrıca bir veriliş bununla əlaqədar fəaliyyət göstərir. Xəzər televiziyasında dini maarifləndirmə işlər aparılır. O cümlədən mətbuatda da dini maarifləndirmə ilə bağlı fəaliyyət göstərir. Dini maarifləndirmə istiqamətində işlərimizi Cənab Prezidentin verdiyi tapşırıqlar, fərman və sərəncamlar əsasında davam etdiririk və yerlərdə dini icmalar, o cümlədən bizim komitənin müvafiq qurumları yerli icra hakimiyyətləri ilə birlikdə, yerlərdə olan müvafiq dövlət idarələri ilə birlikdə dini maarifləndirmə sahəsində çox şaxəli fəaliyyət göstərir. Bizim komitənin sifarişi ilə Fitnə adlı sənədli film çəkilmişdir. Bu film də yerlərdə çox böyük əksada doğurubdur. Burada da biz dini maarifləndirmə istiqamətində dini radikalizmə qarşı mübarizəni özündə əks etdirən deməli məqamlara xüsusi diqqət yetirmişik. Hesab edirəm ki, bu işlərdə biz medianın da fəaliyyətini xüsusi qeyd eləməliyik. Azərbaycan mediası dini maarifləndirmə işində dini komitəyə hər tərəfli dəstək verir. Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Şeyxülislam Allahşükür Paşazadənin bir təşəbbüsü var. Bu təşəbbüs de ondan ibarətdir ki, biz dini maarifləndirmə istiqamətində məsələləri daha yüksək səviyyə qaldırmaq üçün idarənin nəzdində dini mövzularda yazan jurnalistlər üçün seminarlar təşkil edək və bu seminarlarda onlar dövlət din münasibətləri və dinlə əlaqədar mövzular barədə mütəxəssislərlə fikir mübadiləsi aparsın. Bu işlə davam edir. Mübarizə Hüseyin, söyləyirsiniz, müəyyən həm komitə tərəfindən, həm də digər qurumlarla birlikdə müəyyən dəyərli masallar keçirilir, maarifləndirmə tədbirləri keçirilir. Bizim çox maraqlıdır. Bax, bunların müsbət nəticələri var mı? Görürsünüz? Əlbəttə, müsbət nəticələr vardır. Müsbət nəticələr ondan ibarətdir ki, son illərdə, son bir il ərzində Azərbaycanla xaricdə olan qeyri-qanuni silahlı birləşmələrə gedən adamlar qeydə alınmayıbdır. Yəni, əvvəlki illərdə biz tez-tez eşidirdik ki, Azərbaycandan kimlərsə ailəsi ilə və yaxud özü tək xaricə gedibdir, Suriyada olan qeyri-qanuni silahlı birləşmələrə qoşulubdur. Bu cür faktlar azalıbdır. Eyni zamanda dini baxımdan müəyyən təşviqat aparan qruplar ki var, bunlar deməli dini radikal qruplardır. Həmin dini radikal qrupların da fəaliyyətində bir səngimə hiss olunmaqdadır. Biz dini radikal qruplara qarşı mübarizədə üç əsas istiqaməti nəzərdə tuturuq. Birincisi, hüquqi məsləvidə gedən mübarizədir. Burada biz hüquq mühafizə orqanları ilə sıx əməkdaşlıq edirik. O cümlədən hüquq mühafizə orqanları ilə əməkdaşlığımız sırasında Azərbaycana qeyri-qanuni qadağan olunmuş, yəni qadağan olunmuş termini biraz düz səslənmir. Əslində yayılması məqbul olmayan, məqsədə uyğun olmayan ədəbiyyatın gətirilməsinin qarşısını almışıq. Bilirsiniz ki, həmin dini radikal qruplar ki var, bunların içərisində vəhabilər var, təkvirçilər var, xəvaricilər var, bu cür adlar altında fəaliyyət göstərirlər. Bunlar yaxın şərqdə, həmin o ölkələrdə, Suriyada, İraqda, Somalidə, Şimali Afrikada, Əfqanistanda və s. mövcud olan dini radikal qruplar vardır ki, bunlar zamanında müxtəlif adlar altında fəaliyyət göstəriblər. Taliban, Əl-Qayda, Boko Haram, indi isə IŞİD deyilən qruplaşma var. Bunlar hamısı dini radikal qruplardır. Bu dini radikal qruplar isə İslam içərisində yaranmış müəyyən cərəyanlardan
ideya alan ve həmin ideyaları reallaşdırmağa çalışan gruplardır. İslam dini bütövdür. İslam dini Qur'an-ı Kerimə söykənir, Peyğəmbərin sünnəsinə söykənir, onun hədislərinə, hədis-i şəriflərinə söykənir. Yəni İslam dininin içərisində elə cəryanlar meydana gəlib ki, onlar İslam adı altında gizlənərək əslində müəyyən sifarişləri yerinə yetiriblər və yaxud da ki, öz şəxsi maraqlarını, qrup maraqlarını reallaşdırmaq istəyiblər. Və bu cür qruplar terrora əl atırlar, silaha əl atırlar. Dolayısıyla onlar başqalarının sifarişlərini və onların maraqlarını yerinə yetirirlər. Birbaşa isə onların fəaliyyəti İslam'a zərbə vurur, İslam dininə zərbə vurur, İslamın o müqəddəs, ülvi dəyərlərini gözdən salır, xarici ölkələrdə İslam haqqında yanlış təsirat yaradır. Ona görə də bu, həmin dini radikal qruplara qarşı, cərəyanlara qarşı İslam ölkələrinin hamısında mübarizə gedir. Və bu, Ərəb ölkələrində də onlara qarşı mübarizə var. Türkiyədə, İranda bu cür mübarizə gedir. Və bu cür qrupların Azərbaycana gəlməsi, Azərbaycanda müəyyən özlərinə, necə deyərlər, yuva salması bizim üçün də təhlükə yarada bilir. Zamanında bizim müstəqilliyimizin ilk illərində yaranmış şəraitdən, Ermənistanın təcavüzü, məcburi köçkünlük, işğal olmuş ərazilər, iqtisadi gerilik, siyasi hakimiyyətin zəifliyindən sui-istifadə ediblər. İlkin hakimiyyətin ilk illərində deməli, ülkədə xaotik vəziyyət olub. Ulu Öndər Heydər Əliyevin gəlişinə qədər Azərbaycanda siyasi hakimiyyət kifayət qədər zəif vəziyyətdə idi. Deməli, onlar ki, ölkəni nəzarət eləyə bilmirdi və bu da özünü bütün sahələrdə olduğu kimi din sahəsində də nümayiş etdirirdi. Və bundan sui-istifadə edərək Azərbaycanda onlar müəyyən deyək ki, qruplar öz deməli ilkin özəklərini, öz ilkin dəstək qruplarını yaratmağa çalışıblar. Müəyyən mənada buna biraz da nail ola bilmişdilər. Amma Azərbaycan gücləndikcə, həm qanunvericilikdə dəyişiklər edib, həm iqtisadi vəziyyətimiz yaxşılaşdıqca insanlar bu cür qruplardan, qrupların təsirindən çıxıblar və bu gün də bu qruplar çox azlıqdadırlar. Hüquqi müstəvidə biz bunlara qarşı mübarizədə hüquq-mühafizə orqanları ilə birgə hərəkət edirik, onların məscidlərdə gəlib sərbəst şəkildə hansısa təşviqat aparması imkanı yoxdur. Eyni zamanda kitab və s. yaymaq imkanları məhdudlaşdırılıbdır. Son günlərdə Dini Komitə Daxili İşlər Nazirliyinin yerli qurumları ilə birlikdə kitabların qeyri-qanuni satış aparan kitab yerlərinə baxışlar keçirilibdir, monitoring aparıbdır və bəzi qanun pozuntuları aşkara çıxarılıbdır. Bu hüquqi müstəvidədir. İkinci iqtisadi müstəvidə iş lazımdır. İqtisadi müstəvidə iş ondan ibarətdir ki, biz həmin dini radikal qrupların hansısa bir formada özlərinə iqtisadi baza yaratmasına imkan verməməliyik. Əgər onlar haradasa hansısa bir formada iqtisadi baza yaradıb, həmin iqtisadi bazadan istifadə edərək, oradan gəlir əldə edərək, həmin gəlirlərini təşviqatına öz mənhus niyyətlərinin, özlərinin o qrup maraqlarının təşviqatına sərf eləmək istəyirlərsə, deməli onların o gəlir gətirən yerlərini biz qarşısında almalıyıq, imkan verməməliyik ki, onlar Azərbaycanda vəsait qazanıb, onu Azərbaycan dövlətçiliyi əleyhinə sərf etsinlər. Çünki bizim üçün ən müqəddəs dəyərlərdən biri bizim dövlət müstəqilliyimizdir və bizim dövlət müstəqilliyimiz Azərbaycan xalqının bütövlükdə küllü Azərbaycanın qorumalı olduğu ən mühüm dəyərdir. Və biz onu qorumalıyıq və prezidentimiz başda olmaqla Azərbaycan siyasi hakimiyyəti milli müstəqilliyimizin qorunması üçün böyük fədakar işlər görməkdədir. Və bu işlərin də çox ciddi nəticələri var. Və biz Ermənistanla üz-üzəyik, təcavüzə məruz qalmışıq. Belə bir şəraitdə hansısa qrupların din adı altında ölkədə qarşı durma yaratmağa səy göstərməsi, məhzəblər arası qarşı durmanı təşviq eləməsi, konfensiyalar arası, dinlər arası hansısa təşviqatı aparması, hansısa terrorçu qruplar üçün mümbit şərait və ideoloji baza yaratmağa cəhd göstərməsi bizim milli müstəqilliyimiz üçün təhdiddir. Ona görə də buna qarşı bütün vasitələrdən istifadə olunmalıdır və bu cür qrupların hansısa bir formada maddi baza yaratmasına
imkan vermək olmaz. Çünki onların yarattığı hər hansı bir maddi baza gec-tez bizim müstəqilliyimizə, dövlətçiliyimizə qarşı yönəldilə bilən maddiyyətdir. Həmin maddiyyət millətə, xalqa xidmət edən maddiyyət olmadığına görə onun yaranmasına da imkan verilməməlidir. İkinci mübarizə istiqaməti bundan ibarətdir və bununla əlaqədar da işlər görülməkdədir. Üçüncü mübarizəmizin əsas istiqaməti ideoloji istiqamətdir. Burada biz həmin qrupların yaydıqları fikirlərin dinə aid olmadığını, İslam'a aid olmadığını bir mənalı şəkildə izah eləməliyik. Bunun üçün ən dəyərli mənbə Quran-ı Kerimin özüdür. Biz indi sizə təqdim etdiyimiz Quranın bu formada Azərbaycan dilində nəşr olunması məhz bu zərurətdən irəli gəlibdir. Çünki bu cür kitablar nəticə itibarilə hər bir vətəndaşın İslamı daha mükəmməl öyrənməsinə gətirib çıxaracaqdır. Və mükəmməl İslamı bilən insanın isə hansısa dini radikal qrupun, hansısa ekstremist qrupların təsir altına düşməsi ehtimalı çox aşağıdır. Və bu ideoloji istiqamət çox vacib istiqamətdir. Bu istiqamətin bütün ağırlığı dini komitənin və müvafiq dövlətin ideoloji sahəyə aid olan qurumların üzərindədir, o cümlədən medianın üzərindədir. Və bu işləri də biz həyata keçirməkdəyik. Nəticə vardır, nəticə ondan ibarətdir ki, ölkəmizdə aparılan dini maarifləndirmə və izahat işi, gənclər arasında aparılan çox şaxəli işlər, universitetlərdə, orta məktəbin yuxarı sinif şagirdləri arasında, gənclərin əsasən çalışdığı yerlərdə aparılan işlər, bu gənclər təşkilatları, gənclərə aid qeyri-hökumət təşkilatları burada bizə çox böyük dəstək veribdir. Gənclər İdman Nazirliyi ilə biz bu barədə sıx əməkdaşlıq edirik. Bakı Gənclər İdarəsi, Bakı Şəhər Gənclər və İdman İdarəsindən birgə böyük tədbirlərimiz olubdur. Və bu gənclər arasında həmin dini radikal qruplara qarşı meylin çox az, çox sayda azaldığını biz görürük. Bunu nədən görürük? Çünki biz məscidlərdə monitorinqlər aparırıq. Bu dini radikal qrupların təşviqat apardığı yerlər əsasən məscidlər ola bilir. Onlar zahiri görkəmləri ilə, əməlləri ilə namaz zamanı gəlib orada nümayiş etdirirlər özlərini və s. Son dövrlərdə burada çox ciddi azalmanı biz müşahidə etməkdəyik və onların toplaşdıqları məscidlərdə də onların hər hansı bir formada qeyri-qanuni fəaliyyətinin məhdudlaşdırılması üçün dini etiqad azadlığı haqqında qanuna da müvafiq dəyişikliklər edilibdir və Milli Məclisdə bununla bağlı müzakirələr aparılıbdır və dini etiqad azadlığı haqqında qanuna düzəliş edilibdir. İki əsas fundamental düzəliş ondan ibarətdir ki, birincisi, Azərbaycanda dini məsələlərlə əlaqədar məscidlərdə və yaxud da sinagogda, kilsədə, harada olur olsun dini ibadət yerlərində, məbədlərdə çalışan şəxslər mütləq Azərbaycan vətəndaşı olmalıdır. Məsələn, Bakıda Pravoslav kilsəsinin rəhbəri olan Aleksandr Hüseyn, Aleksandr Ata deyirik biz ona, Aleksandr Ata Azərbaycan vətəndaşıdır. Baxmayaraq ki, o Rusiyada doğulubdur. Yahudi icmasının rəhbərləri hamısı Azərbaycan vətəndaşıdır. Azərbaycan vətəndaşı olmalıdır. Bir qanunda bu əsas qırmızı xətlə gedir. İkinci, biz düzəliş etmişik ki, İslam'a aid məbədlərdə, məscidlərdə, İslam'a aid ziyarətgahlarda çalışan şəxslər ibadəti və ya dini ayinləri icra edən şəxslər mütləq Azərbaycanda dini təhsil almış şəxslər olmalıdır. Əlbəttə, burada bu düzəlişdə qanunun geriyə tətbiqi yoxdur. Hazırda bizim məscidlərimizdə elə adamlar vardır ki, onlar çalışırlar, vaxtı ilə xaricdə təhsil alıblar. Bu qanunun bu müddəası hazırda işləyən şəxslərə aid olmur. Bundan sonra Qafqaz Müsəlmanları İdarəsinin təyin edəcəyi din xadimləri yalnız Azərbaycanda təhsil alan şəxslər içərisindən ediləcək. Azərbaycanda dini təhsillə əlaqədar da müəyyən dəyişikliklər edilibdir və bu proses gedir. Bir neçə yeni mədrəsənin deməli açılması gözlənilir. Xüsusilə bir mədrəsəmizin Nardaran qəsəbəsində inşa olunur və o istifadəyə veriləcək ki, milli dini kadrlar yetişdirilsin, hazırlansın. O cümlədən Bakı İslam Universitetinin
maddi texniki bazasının möhkəmləndirilməsi, tədris proqramlarını daha da gücləndirilməsi istiqamətində işlər gedir. O cümlədən Bakı İslam Universitetinin təhsildə təhsil verilən təhsil ocağı olaraq burada təhsil alanların pulsuz təhsil alması, dövlət hesabına təhsil alması istiqamətində də təkliflər var, bu üzərində işlənilir və biz çalışacağıq ki, gələcəkdə bizim milli kadrlarımız olsun, din üzrə milli kadrlarımız olsun, onlar hamısı Azərbaycanda baza təhsil alsınlar, sonralar ola bilsin daha yüksək təhsil almaq üçün xarici dini mərkəzlərə gedə bilərlər, amma əsas baza təhsili Azərbaycanda alınmalıdır və bu da əsas düzəlişlərdən biridir. Yəni bu cür düzəlişlər, bu cür addımlar nəticə verir. Nəticə ictimai siyasi abu havada da özünü göstərir. Dini radikal elementlərin dindən istismar istiqamətində iddiaları və s. də deməli istənilən nəticəni vermir və burada da dediyim kimi mediada çox rol oynayır və obyektiv şəkildə medianın məsələlərə yanaşması da bizə çox böyük müsbət təsir göstərir. Bəzən ölkəmizdə dini zəminində qarşıdurma yaradanlara qarşı cəzalar sərtləşdirilir. Bununla bağlı qanun layihəsi də var. Ümumiyyətlə, bax, bunun müsbət nəticələri nədən ibarət olacaq? Deməli, dini etiqad azadlığı haqqında qanun var. Bizim, deməli, komitənin internet səhifəsi var. Bizim internet səhifəmiz yenilənən bir səhifədir. Hər gün yeni məlumatlar daxil olur ora. Komitədə bütün keçirilən tədbirlər orada öz əksini tapır. O cümlədən qanunvericilikdə dəyişikliklər orada öz əksini tapır. Komitə rəhbərliyinə daxil olan şəxslərin müsahibələri, açıqlamaları verilir. Yerli şöbələrimizin nümayəndələrinin hər hansı bir çıxışı varsa onlar verilir. İcmaların görüşləri verilir. Bunlar hamısı bizim deməli internet səhifəmizdə öz əksini tapır və mən mediadan da çox arzu elərdim ki, internet səhifələrinə gündəlik daxil olaraq dini komitə haqqında orada gedən məlumatlardan yararlansınlar. Və onu da qeyd edelim ki, bizim mətbuat xidmətimiz də fəal şəkildə bu işləri həyata keçirməkdədir, bu işləri koordinasiya edir. Biz ümumiyyətlə mətbuatla əlaqələrdən çox razıyıq, mətbuatdan da çox razıyıq. Bütün jurnalistlərin bizim mövzulara həssas yanaşmasını da görürük və dini komitəyə sayğı ilə yanaşırlar. Buna görə də biz jurnalist korpusuna təşəkkürümüzü bildiririk və söz veririk ki, bizimlə görüşən hər jurnalistə bir Qur'an-ı Kerim deməli hədiyə eləyə bilərik. O ki qaldı, deməli bizim mətbuatda bu məsələlərin geniş şəkildə izah olunmasına əlbəttə biz vaxt aşırı bundan bağlı çıxışlar edirik, yazılar veririk, kitablar nəşr edirik. Bizim ekspertiza şöbəsi ölkə daxil olan bütün kitabları ekspertizadan keçirir və biz bu ekspertizadan keçən kitabların hansı yararlıdırsa, hansı da milli irqi, dini, ayrı seçkilik, qızışdırıcılıq yoxsa onların ölkəyə gəlməsinə imkan verir. O cümlə dini komitənin özü dövlətin ayırdığı vəsaitlə dini icmalar üçün ayrılmış vəsait hesabına bir sıra kitabları nəşr edir, dərc edir. Yəni, bax, bu istiqamətdə işlər davam edir və hesab edirəm ki, biz bu işləri daha da yüksək səviyyəyə qaldırmalıyıq. Yəni, bizim əsas hədəfimiz ölkəmizdə dini radikal qrupların müəyyən mənada özünə kök yarada bilməməsidir. Mən əminəm ki, onlar burada heç bir kök yarada bilməyəcəklər. Çünki kök yaratmaq üçün kökün özü tarixdə olmalıdır. Tarixən bizim ərazimizdə dini ayrı seçkilik, məzhəblər arası qarşıdurma müşahidə edilməyibdir. Azərbaycan tarixinə nəzər salsanız, Azərbaycan ərazisində dini baxımdan məzhəblər arası qarşıdurma başqa ərazilərlə müqayisədə müşahidə olunmayıbdır. Hətta Azərbaycan Xalq Cümhuriyyəti dövründə də bununla bağlı tədbirlər görülüb. Ondan Çar Rusiyası dövründə də bununla bağlı işlər görülüb. Bizdə Qafqaz Müsəlmanları İdarəsi də məzhəblər arası qarşıdurmaya yol verməmək üçün bütün səylərini göstəribdir. Bəlkə də İslam dünyasında yeganə dini təşkilat Qafqaz Müsəlmanları İdarəsidir ki, burada şeyxin muavini deməli ölkənin
şeyhi ehli şiyeden olsa da muavini ehli sünnedendir. Müfti mesela, onun birinci muavini Hacı Salman ehli sünnedir ve Şeyhülislam ehli şiyedir. Ama Şeyhülislam aslında bütün Kafkaz Müslümanlarının dini rehberi kimi herkes için eyni sayılmalıdır ve eyni olmalıdır. Eyni zamanda Kafkaz Müslümanlar İdaresi'nde Şeyhülislam'ın muavini kadın var. Kadın var ve belki de İslam dünyasında yegane numunedir ki Kafkaz Müslümanlar İdaresi'nde demeli Şeyhülislam'ın muavinlerinden biri kadındır. Bunun özü de Azerbaycan numunesidir ve Azerbaycan'daki hemen o tolerant ve multikultural değerin numunelerinden biridir. Tolerant nedir? Dözümlülük. Biz başka dinlere çok dözümlü halkız. Bizim ülkemizde Hristiyanlar, Yahudiler en serbest, en azat şekilde faaliyet gösterir. Bizim ülkemizde hatta Hristiyanlığın özünde təqib olunan bazı dini cereyanlar var ki, bizim ülkemizde onlar hiç təqibe məruz kalmırlar. Bizim ülkemizde yalnız dinden suistifadə edenlere karşı mübarizə var. Biz dine karşı her hansı bir formada ülkemizde heç bir kanunumuzda dine karşı baskı elementi görmezsiniz. O ki, kaldı kanunun sertleştirilmesi meselesine, kanun sertleştirilmir. Kanun sadece real vəziyyətə uyğunlaşdırılır. Bugün real vəziyyət ondan ibarətdir ki, biz başqa ölkələrdəki faciəvi hadisələri görərək, həmin faciəvi hadisələrin Azərbaycana hansısa bir formada sirayət etməsini qarşısını almaq üçün hər şeyi zamanında həll eləməliyik. Hər şey beşiyində həll olunmalıdır. Biz gözləməli deyilik ki, zaman yetiş, zamandan keçsin və sonra problem o qədər deməli qalxsın ki, o problem sonra çözülməsin. Ona görə də Milli Məclis dini etiqat azadlığı haqqında qanuna dəyişiklər edibdir. O cümlədən ekstremizm haqqında qanun qəbul edibdir. Və həmin qanunlara uyğun da qanun qəbul edilibdir artıq. Həmin qəbul olmuş qanuna uyğun digər qanunlarda onun yerləri müəyyənləşdirilir, sanksiyalar müəyyənləşdirilir. Bu sanksiyalarda isə cərmələr müəyyənləşdirilir. Məsələn, siz qeyri-qanuni kitab satsanız və yaxud da qeyri-qanuni dini təşviqat aparsanız, buna görə cərmələr müəyyənləşdirilibdir və bu cərmələr çəkindirici bir rol oynamalıdır. Ümumiyyətlə, qanun nə üçündür? Qanun nizamlayıcı rol oynayır və qanun haqqında belə deyirlər ki, qanun tarma çəkilmiş sim kimi olmalıdır. Əgər qanun tarma çəkilmiş sim kimi olmasa, musiqi alətində siz tarma çəkilməyən simlə heç bir musiqi çala bilməzsiniz. İstir tar olsun, saz olsun, kamançı olsun. Əgər onun simi tarma çəkilməyibsə, həmin alətlə nəyisə ifa eləmək qeyri mümkündür. Ona görə də qanunda da elə boşluqlar olmalı deyil ki, o qanun işləməsin. Qanun sərt deyil. Qanun sadəcə zamanın tələbinə uyğundur. Və qanun zamanın tələbinə uyğun olaraq qabaqlayıcı rol oynayır. Profilaktik rol oynayır. Önləyici rol oynayır. Əgər biz onları etməsək, sabahları həmin radikallar gəlib başqa ölkələrdə gördüyümüz faciələri də buraya daşıyıb gətirə bilərlər. Və siz özünüz də buna tərəfdar deyilsiniz yəqin ki, mən də tərəfdar deyiləm ki, biz mülkü dövlətik, dünyəvi dövlətik və mülkü qanunlarla idarə olunuruq və dünyəviliyimizi qoruyub saxlamalıyıq. Ona görə də qanunların bu cür Milli Məclisdə baxılaraq zamana, real vəziyyətə uyğun şəkildə yenilənməsi tamamilə təbii bir prosesdir və biz də bunu dəstəkləyirik. Bir də bəzən son sual verməsi, bir müddət öncə bildirilmişdi ki, İslam ölkələrinin ortaq təqvimi yaradılacaq. Bununla bağlı məsələ nə yerdə qaldı? Məsələ belədir. Deməli, bununla bağlı dəfələrlə İslam ölkələri alimlərinin toplantıları keçirilib və bu toplantılarda müzakirə olunub. Ortaq təqvim nədir? Məsələn, İslam dinində bayramlar var, İslam dininə aid kədərli günlər var, ta ki Ramazan bayramı var, Qurban bayramı var, oruçluq var və yaxud da tutaq ki, İslamda kədərli aylar var, ta ki, şiələrə aid olan Məhərrəm ayında
İmam Hüseyin azadarlığı var, digərləri var. O cümlədən İslam'a görə namaz kılması vacib şərtlərdən biridir. Namaz vaxtları var. Bütün bunlar üçün toplantılarda müzakirə olunur ki, el etməli ki, vahid təqvim olsun. Yəni bu günlər bir ölkədə başqa cür, başqasında başqa cür olmasın. Məsələn, Avropa ölkələrində el olur ki, Qurban Bayramında el Avropa ölkəsi var ki, 4 dəfə Qurban Bayramı'nla bağlı orada toplantılar olur. Hər dəfə bir məhzəbi nümayəndələri gəlir, məsciddə bu özünün öz zamanında onu icra edir. Bu biraz əlbəttə İslamın özünün daxilində müəyyən ziddiyyət yaradır, müəyyən parçalanma yaradır, şuuraltı fərqlər yaradır, İslamın bütövlüyünə ziyan gətirir. Ona görə bu cür toplantılar olub və bu cür təqvimlərlə bağlı müzakirələr gedir. Hərçənd biz bu dəqiqə onun həllinlə bağlı qəti fikir söyləyə bilmərik, bu proses gedir. Amma bizim ölkəmizdə təqvimin vahid bir sistem şəkili alması üçün biz əlimizdən gələni eləmişik və Qafqaz Müsəlmanları İdarəsinin sizə verirəm bunu təqvimi var. Bu təqvimlər nəşr olunub, paylanıb bütün məscidlərə və bizim məscidlərimiz bütün namaz vaxtlarını da, bayram vaxtlarını da, digərlərini də bu təqvim üzrə etməlidir. Onun hər hansı bir formada məsciddə pozulması hüquqi baxımdan da pozuntu sayılır. O cümlədən Qafqaz müsəlmanlarının Qazilər Şurasının verdiyi fətvaların pozulması hesab olunur. O zaman həmin deməli məscidin rəhbərliyində olan din xadimi bu və digər formada inzibati və yaxud da ki özünün tabi olduğu idarə tərəfindən hansısa bir cəzaya məruz qala bilər. Biz çalışırıq ki vahid təqvimi biz Azərbaycan ərazisində tam şəkildə qoruyaq, ona əməl olunsun və o hər hansı bir pozuntuya yol verilməsin.